keçmiş icra başçısı Sıraqəddin Cabbarov barəsində açıqlama verəcəm. 18 yaşında qızı üzrüsü müfalimi xalqımızda seksi zorakçılığa zor tətbiq göstərmiş. Korrupsiya ilə bağlı Sıraqəddin Cabbarov mən Abbasov Cavanşir İmanqulu oğlunun adına kanalımıza müraciət edən Saatlı rayon sakini Cavanşir Abbasov, Saatlı rayon keçmiş icra başçısı Sıraqəddin Cabbarov haqqında danışıb. O iddia edir ki, icra başçısı otağına gələn yeniyetmə qıza qarşı əxlaqsız hərəkət edib və bunun qarşılığında ailəsini isə pul gücünə susturub. Şikayətçi deyir ki, icra başçısının əli ilə Heydərabad kəndində torpaq sahələri, eyni zamanda xəstəxanə ərazisi də daxil olmaqla torpaqlar satılıb. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək, işdə əli olan şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsini və məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Qeyd edək ki, videoda səslənən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində fikirlərini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Keçmiş hərbi qulluqçu, 2-ci dərəcəli hərbi əli, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Mehriban Əliyevaya. Səslənirəm ki, mən Saatlı rayonunun keçmiş icra başçısı Sıraqəddin Cabbarov barəsində açıqlama verəcəm sizə. Şikayətimi bildirdim ki, Sıraqəddin Cabbarov Saatlı rayonun icra başçısı olduğu müddətdə 18 yaşında qızla anası gəlmişdir Sıraqəddin Cabbarovla ümumdar istəmək ki, bizim sosial durumumuzu yaxşılaşdırasınız. İkinci dəfə qızı təkrarən çağırtdırmış ki, gəlsin yanına ki, onun problemini həll edəsin. 18 yaşına qızı üzrüsü müfalimi xalqımızda seksi zorakçılığa zor tətbiq göstərmişdir. Bu birinci növbədə. İkinci növbədə həmin xanıma rüşvət verərək cinayət məsuliyyətinə özünü uzaqlaşdırmış hiss etdi. Və ondan sonra korrupsiya ilə bağlı Sıraqəddin Cabbarov, mən Abbasov Cavanşir İmanqulu oğlunun adına birinci mavini Quliyev İlham Novruzoğlu, İctimai və Humanitar Məsələlər üzrə mavini Reyhan Ocaqova Mehdi qızı və Allah əli və s. şəxslərlə birlikdə Saatlı rayonunun mərkəzi Kapital Bankında 21 dənə ədəd plastik kart hazırlamışdı. Mənim adımdan ki, sosial yardım, işsizlik kartı və Allah əli və s. 5 illik də mənim hərbi qulluqçu kimi və yaxud mülkiyyətçi kimi təqaüdümü mənimsəmişlər. Hər sistemin hər birini görürük. Buna Sahil Baba evində xəbəri var. Hamısının xəbəri var. Sadəcə baş prokurorluq korrupsiya İlham Quliyevi mən şikayət etsəm də həbs etmədilər. Amma məni 1 il 6 ay azaldıqdan həbs etdilər. Adını da qoydular ki, səni İlham Əli həbs elətdirir. Çünki İlham Əli göstərişi əsasında mən həbs olunmuşam. Bu olabsa realdır. Amma onların dediklərinə görə. Bizim Dədə Qorqud Heydərabad kənd ərazisində torpaqların hamısını bələdiyyə sədri Nazim Rəşidov sahib oğluna satdırır. Və satdırıb da hal-hazırda ki, gəlib yoxlaya bilərlər. Kənd xəstəxanasının 20 sot torpağının, kollektorların vallarını satırlar. 500 hektar bələdiyyə sədrinin himayəsində torpaq var. Onun hamısını bələdiyyə satmaqla məşğuldurlar. Bələdiyyə sədri Nazim Rəşidov. Bunların da hamısını rəhbərlik edən Sabirabad rayonunun icra başçısı Sıraqəddin Cabbarova görə, yəni o da bunlara dayılıq edən İlham Quliyevdir, Reyhan Ocaqovadır və bizim kəndi bələdiyyə sədri Nazim Rəşidov sahib olurdur. Hamısı satqınçılığına məşğuldur. Bunların adına, yəni bunları cinayət məsulu baş prokurorluğu təyin edən olmadılar. Sıraqəddin Cabbarov, nə qədər bu qədər şikayət olsun, Sabirabad rayonunun yerini dəyişdilər, İlham Quliyevlə Reyhan Ocaqovanı DTX götürdü, apardı, baş prokurorluğunda korrupsiya apardılar. Milyon yarım dedilər ki, baş prokurorluğundan hərəsindən vəsait alındı. Baş həkim Səidə Şahpələngovadan da alındı, Adəm Əliyevdən də alındı pulların hamısı. İndi həkimlər ikisi də aşağı vəzifələrdə həkim kimi fəaliyyət göstərirlər xəstəxanada hal-hazırda. Yenə əl altıcan korrupsiyonerlərindən əl çəkmirlər. Qaldı ki, Quliyev İlham Novruzoğlu bizim tutduğumuz məlumata görə artıq şayədə gəzilir, çıxıb ortaya ki, birinci xanım Mehriban Əliyevaya, yəni başqa bir adamların vasitəsilə yol tapıb, ona görə də baş prokurorluq yanında İlham Quliyev Novruzoğlunu həbsə ala bilmirlər ki, onun arxasında Mehriban Əliyeva dayanıb. Bugünkü də bu söhbətlər gəzir. Ortada artıq çıxıb hər şey açılıb üstü. Ona görə də İlham Quliyev Novruzoğluna da cinayətə məsuliyyətini baş prokurorluq yəni tuta bilmədi. 800 dənə sığorta kartı tutdular ondan. Nə bilim,
İlham Qulevin, Kəşbidənin Qulev İlhamın Dubai'de villası, marketleri var, Türkiye'de marketi var, villası var, Bakı şəhərinin 30% onun obyektləri var. Hər bir şey var onun Bakı şəhərində biləyə qədər. Özü üçün şərait qurur. Hal-hazırda o yeraltı yer üstü gələn sərvətlərdən faydalanan bir icra başçısının keçmiş müavini olubdur. O da Qulev İlham Novruzov. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə, Mehriban Əliyevaya sizin göstərişin əsasında Qulev İlham Novruzoğlunu, Ocaqova Reyhan Mehdi qızını, Şahqalanqova Səidəni və Əliyev Adəm Balakişoğlunu cinayət məsuliyyətinə cəlb etsinlər. Çünki kardiyosanerli baş alıb gedir, baş prokurorluq da onları həbsə ala bilmədi. İşlərə xitam verib diyandırıblar.